Salam Azərbaycan. Mən Maqsud Mahmudov. Bu günləri vacib bir məqamlardan birinə toxunmaq istəyirəm. Neçə gündür bu Seristan Qoca Mazelli barəsində söhbətlər eləyirik. Bu işə bağlandı da qutardı getdi. Mənə bir şey maraqlıdır. Ay bu Qoca Mazelli'nin vaxtında onun dalını salfetka əvəzi ilə, dili ilə silənlər. Bu Siyavuş Novruzlar, Abid Şərif, Abid Məhərrəmovlar və bəzi deputatlar vaxt vardı onun dalını dilvizlə silməyə, su əvəzinə, yumağa dilvizlə silməyə hazır edir. Mən bir ən əsas birinə, Hacıbala Abıtalıbov, dam, yiyib dağıtdım meyanı neçə illər, amma adın çəkilmir. Niyə görə sən bugünkü gün vaxt var idi Ramiz Mehdiyevə, bəlkə də yaşda ondan böyüksən, ya da həmiyyəsən papa deyirdin. İndi onu çıxıb, o da sən kimi şərəfsizin biridir. İndi onu çıxıb, deyirsən ki, bu düşməndir, iblisdir, hər nədir. Və səndən böyük iblis var. Evet, dəli, vaxt var idi, müxalifət liderlərindən cəbhənin vaxtında biriydin. Heydər Əliyev olmayan vaxtı. Camaat bilmirsə, o şəkilləri mən verəcəm sənə. Heydər Əliyev gələndən sonra sən fırlatdın, maskovu cırdın, oldun iqtidar və hamının başını yiyə gəldin düz baş nazirin müavininə kimi, oradan da İlham Əliyev səni göndərdi sərəncama. Gəl yadına bir şey salın. Əziz izləyicilər, bəlkə deyərsiniz ki, Maksud da çəkilib qırağdan danışır. Mən valla qırağdan danışmıram. Mən yaxından danışıram. Hacıbala Abutalıbov, sən Leningradda dəlixanada yatmağın sənədini Azərbaycana o vaxt Eynullah, Fətullah və mən gətirib çıxartdım, verdim ki, sən ruhi xəstəxanada yatmışsan. Üstündən bunu mətbuatda dərc elədilər və sonra üstündən keçdilər. Bu boyda sərvətlərin sahibi. Niyə susursan? İndi Ramiz Mehdiyevin qoca oğraşın dalıca danışırsan. Səndən böyük oğraş yoxdur, özünü dəli kimi qoymuşdun. Necə deyirdin? Azərbaycanda bir kişi var, o da İlham Əliyev. Bəli, Azərbaycanda deyə bilmərəm. Sənin ailəndə bir kişi var. Aynında o da İlham Əliyev. Azərbaycanda o qədər başpapaqlı kişi var ki, sayı hesabı yoxdur. Gəl mən sənə faktlarla, mənim şey faktlarla xoşlayıram danışmağı. 2012-ci il. Hacıbala, sənlə işləmişəm də şərikliyim olub sənlə. Qoy camaat elə bilməsin ki, Maksud Mahmudov, mən sənə açıq dedim ki, sən maşşenliksən. Şərikliyimiz harda olub? 2012-ci il bir müsavat qəzetidir. Deyərsən ki, bu xalifət qəzetidir. Gündəm qəzeti. 2013-cü il. 2013-cü il 13 yanvar. Hazır ola. Mənə abidli bir remont elətdirdim. 500 min avro xərclədim. Dedim sonra mənim pulumu vermədim. Həmin Maksud Mahmud oldu. Mən dedim ki, mən sizlərin maskasını bizim yol. Bizim yol ixtar qəzeti olub vaxtıykən. İndi daha deyə bilmərəm nədir. Bu, Yasama rayonunda Hacıbala Abutalıbovla çəkişməsi. Pidir konçinli, özü dəli yerinə qoyan oğraş. Bugünkü kimi öz oğraş əqidədaşın Ramiz Mehdiyevin dayıca danışmalarındansa xalqın oğradığı pulları, xalqın söktürdüyü evlərin pullarını yalandan dövlətdən, büdcədən pul ayrıldı, vermirdin. O pulları cəmaata qaytarmalısın. Sən Azərbaycandan kənara pul çıxarmalı deyilsən. Deyirsən ki, bu Ramiz Mehdiyev şərəfsizdir, beqeyrətdir, bu koronavirüs dövrü toy elədi. Köhnə qudum, köhnə o Əli Abbasov nazir toyda lezgin oynayırdı. Eldar Mahmudovun çetesində köhnə qudum. Oğlumun, arvadının atası. Düz de ayrıldı sonra. Eldar Mahmudovla konflikt gedən kimi sizde moddu da. Necə Məhərrəm Əliyev, Aksakal, Əli İnsanovun qudeydilər. Tez Əli İnsanov tutulan kimi ayrılandan sonra sən pidaraz bilin konçinli. Çete söhbəti yaranan kimi Eldar Mahmudovun. Tezbasar Əli Abbasan köhnə rabitə nazirindən ayrıldı. Amma rabitə naziri Ramiz Mehdiyevin toyunda lezginko oynayırdı. Siz belə uğraşlarsınız. Bu qəzetlər indinin qəzetləri döyür. Hacıbala, mənə deyərlər ki, Maksud oradan danışır. 2012-ci il Bakıdan intervyu vermişəm. 2013-cü il Bakıdan intervyu vermişəm. 2011-ci il Bakıdan intervyu vermişəm. Pidir, Moskova cırdın bəsdir, indi durur Ramiz Mehdi, oğraşın şərəfsizin beqeyrətin dal ayağıdır. Bəs sən kimsən?
Sən o uğraşdan da betərsən. Sən həmin adam deyilsən ki, bunu cəmağa bilmirsən, mən deyim. Deməli, səni işdən çıxartdılar bir ara, müvəqqəti olaraq. Hər gün gedirdin Ramiz Mehdiyev. Düzdür, Ramiz Mehdiyev kişi eləyən, Ramiz Mehdiyev kişi olmayıb ki, uğraş olub. Kişi eləyən Heydər Əli olub. Həmişə gəlib Şəhidlər Xiyabanı yanından keçəndə maşınla girirdi ora, Heydər Əliyev baş əyirdi. Onun borcu da bunları o vaxtki deviri kişi eləyən Heydər Əliyev idi. Heydər Əliyev özü də bu cəmatın qanını içib, belə yox belə. Amma öz kruquydu da, sən uğraş gözləyirdin ki, Hacı Bala, nə var nə var Ramizi görüb qabağında baş əyəsən. Ondan qabaq gəlib dayanırdın qəbrin Heydər Əliyevin məzarının yanında, Fəxri Xiyabanda. Sən də öldün, İlham Əliyev səni salıb görüşəndə sənə qayıdıb demişdi ki, ay Hacı Bala, nə vəzifəsi istəyirsən, verim ki, sənə pensiya. Demişdi, mən bir vəzifə istəyirəm. İlham Əliyev demişdi, nə vəzifəsi istəyirsən? Nə olar, o Şəhidlər Xiyabanındakı Pastavoy milisiyasının yerini çıxar, 24 saat atom qurluğunda dayanında, götə girən obraş. Siz bularsınız da, Siyavuş Novruz kimlərsiniz də, uğraşdır, Ramiz Mehdiyev pidir, konçinlidir. Vurulandan sonra niyə danışırsınız? Sən də öldün, sən mən Ramiz Mehdiyev söyləyirəm, o kişi ola bilməz. O Azərbaycan xalqının ilk düşməni, o Azərbaycan xalqını yıxanların banisi, qurucusunlardan biri olub Azərbaycan xalqını yıxıb talyanlardan. Ay, be qeyrət, belə yox, belə obyektin var. Elə sənin bir dənə yeganə obyekt sənindir, yeganə obyekt sənindir. Elmlər Akademiyası parkında hər yanda obyektlər dağılanda o yaşıl çayçılar, bəlkə obyektlərimin sayını deyə bilmərəm sənə. Müsabəqov heykəlinin yanında 3 mərtəbəli klinikalar, Şərifzadədə supermarketlər, sayısı sənə Bakının hər yanda obyekti var. Sən indi nə durub ağıl qoysan, bu mod düşür də. Necə bizim bu bəzi, mən həmişə deyirəm, soska xalq artistləri ilə, çox üz istəyirəm xalqımdan, çox üz istəyirəm, göt kişiləri var ya xalq artistlərinin bəzilərini, durub 5-də 5-də özü kimi Peter Tolkien verişində Azərbaycan xalqına, Azərbaycanlarına, qızlarına, kişilərinə, həmin bu soska bəzi xalq artistləri ilə bu kişiləri var ha, nəsiyyət verən kimi, Peter sən kimə indi durub deyirsən ki, Ramiz Mehdiyev, sən beləsən, gəl sən Ramiz Mehdiyevdən, Siyavuş Novruzlar, Abil Məhərrəmə, ondan artıqsınız, siz ondan da konçinli pidarazlarsınız. Mən bir daha deyirəm, əziz xalqım, mən söhüşsəyən döyləmə, gəllər maksus gedib qıraqdan qışqırıb, mən qıraqdan qışqırmıram, mən pullarımın davası denəmirəm, tövbə, bu məhərrəmlə tövbə yox. Bu uğraşların hansını qaldır? Götünün altında tonla pullar var, tonla. Bunların əlindən alınıb xalqımıza qayıtmalıdır. Ay bədbəxt İlham Əliyev, ay down. Al bu çıxardanları çıxartdın ha. Bir də elə necə köhnə vəzifəyə gələn kimi bir evini qoy günə. Öz zəhməti ilə, maaşı ilə, aldığı ilə işin olmasın. Qalanları xalqındır da, al əlindən qat onu büdcədə. Niyə qorxursan, ay down. Qorxursansa dur qırağı, qorxmayanlar gəlib bunları qışqırtsın. Əziz xalqım, ağzımdan artıq əziz söz çıxdısa sizlərdən mən üzr istəyirəm. Sağ olun.